Azərbaycan, Rusiya prezidentləri və Ermənistanın baş nazirinin 10 noyabr birgə bəyanatının müvafiq bəndinə əsasən yaradılmış Türkiyə-Rusiya birgə monitoring mərkəzi bugündən fəaliyyətə başladı. Monitoring mərkəzində həm Türkiyə, həm də Rusiya tərəfdən 60 hərbi qulluqçu xidmət aparacaq. Türkiyə-Rusiya birgə monitoring mərkəzi işğaldan azad olunan Ağdam rayonunun Mərzili kəndinin yaxınlığında yerləşir. Açılış mərasimində iştirak edən Azərbaycanın Müdafiə Naziri Zakir Həsənov, Türkiyənin Milli Müdafiə Nazirinin müavini Yunus Əmrə Qarosmanoğlu və Rusiya Müdafiə Nazirinin müavini Aleksandr Famin rəmzi qırmızı lenti kəsdilər. Hər üç ölkənin dövlət himləri səsləndirildikdən sonra nümayəndə heyəti mərkəzdə yaradılmış şəraitlə tanış oldu. Mərkəzin ümumi sahəsi 4 hektara yaxındır. Ərazidə 65 modul tipli xidmət və yaşayış otaqları var. Bütün otaqlar zəruri avadanlıqlarla təmin olunub. Mərkəzdə Türkiyə və Rusiya üçün ayrı qərargahlar yaradılıb və onlar gün ərzində müşahidələrini həmin qərargahlardan həyata keçirəcək. Bölgəyə pilotsuz uçuş aparatları vasitəsilə nəzarət həyata keçiriləcək. Artıq Türkiyə tərəfindən bununla bağlı pilotsuz uçuş aparatları gətirilib. Zərurət olduğu halda əraziyə birbaşa baxış keçirmək və ən son vəziyyətlə maraqlanmaq üçün hərbiçilər xidmət avtomobillə təmin edilib. Türkiyə-Rusiya birgə monitoring mərkəzində 4 ədəd müşahidə nəzarət qülləsi də quraşdırılıb və burada sutkalıq mühafizə təşkil olunub. Mərkəzdə həmçinin brifinq zalı, 100 nəfərlik yeməkxana, tibb məntəqəsi, dərzi və mağaza da var. Ərazidə generator, avtomobil dayanacağı, 2 ədəd idman şəhərciyi, ərzaq və soyuducu anbarlar yerləşir. Bütün əraziyə hasar çəkilib. 4 hektar sahəni əhatə edən Türkiyə-Rusiya birgə monitoring mərkəzinin əsas işi üç tərəfli bəyanatın bəndlərinin və əldə olunmuş razılaşmanın yerinə yetirilməsinə nəzarət etməkdir. Birgə mərkəzi mühafizəsi Azərbaycan ordusunun hərbi qulluqçuları tərəfindən həyata keçirilir. Qeyd edək ki, monitoring mərkəzində həm Türkiyə, həm də Rusiya tərəfindən 60 hərbi qulluqçu xidmət göstərəcək. Monitoring mərkəzinin türkəli şəxsi heyətinə general-mayor Abdullah Qatırcı, rusiyalı şəxsi heyətə isə general-mayor Viktor Fidalenko rəhbərlik edir. Zümrüd İbrahimova, Rahil Bəhluzadə, Aytən Əhmədova, ATV Xəbər, Ağdam.